6-cı sual. 5-ci sinif şagirdi Əli valideynə davamlı olaraq əşyalarının oğurlandığını bildirir. Valideyn bu barədə sinif rəhbərinə müraciət edir. Kamera görüntülərinə baxış keçirəndə keçirdikdə məlum olur ki, dərsinin əvvəlində Əli Əli ilə yola getmək imkanın bu hadisəni qəsdən törədir. Tənəffüs zamanı fürsətdən istifadə edərək müxtəlif günlərdə Əlinin çantasından qələmini, dəftərlərini, penalını götürür. Burada Kənan sinif yoldaşı Əliyə göstərdiyi davranışa görə bulingin hansı növün tətbiq edilir? Fiziki. Ə, əşyalarını oğurlamaq, təmas var burada, əşyalarını oğurladı, sındırdı. Bu tip situasiyaların hamısında fiziki buling götürəcəyik. Cavab olur fiziki buling, D variantı. 7-ci sual. Uyğunluğu müəyyən edin. Bulingin qarşısını alma yollarından biridir. Şagidlərin şəxsi portfolion yaradılması. Bu səhvdir. Portfolion yaratmaqla biz bullyingin qarşısını almırıq. Bullyingi müəyyən etmiş oluruq. Bu yanlışdır. Doğrunun yanında verililibdi. Minus qoyuruq. Bu səhv məlumatdır. Şagird portfoliyosuna yalnız akademik göstəricilər qeyd olunmalıdır. Xeyr. Şagird portfoliyosunda formativ qiymətləndirmədə portfoliyoda keçmişik. Portfoliyoda təkcə şagirdin akademik nəticələri yox, sağlamlığı, psixoloji vəziyyəti ilə bağlı sənədlər də orada öz əksinə tapmalıdır. Həkim rəyi və sair. Bu da səhvdir. Bu da doğrunun yanında verilib də minus qoyuruq. İstənin hər bir fənninin tədrisində müəllim şagirdə buling şagitlərin bir-birinə münasibəti barədə esse yazdırmaqla buling halların özə çıxara bilər. Hər fən olmas. Daha çox Azərbaycan dili, dil və ya xarici dil. Yəni dil dərslərində bunu eləyə bilərsiz. Riyaziyyat dərsinə bunu etsəs şagird şübhələnər. Bax bu səhvdir. Səfin altında da səhvə yanlışa plus qoyuruq. 4-ə baxaq. Bu linkadsi dəfələrlə təkrarlan təkrarlandığıda buna məruz qalan şagirdin bu haqda kiməsə danışmaq istəyi arta bilər. Bəli, bu da düzdür. Doğrunun yanında verilib. Doğru, plus qoyuruq. Deməli bizdən şərtdə nəyi istəyir? Düzgünü istəyir. Düzgün də biz burada nəyi uyğunlaşdırdıq? 3-ü və 4-ü. Baxaq görə 3-4 hansı variantdadır? Cavab olacaq 7-də E variantı. 8-ci sual. Lalənin r səsini söyləməkdə çətinliyi var. Sinif yoldaşları bu xüsusiyyətinə görə pältək ləqəbi qoşub, bucür çağırırlar. Lalə hər dəfə bu hadisədən çox məyus olur və nəticədə dərslərdə fəal iştirak etmir. Məcbur olmadığı təqdirdə sinifdə heç tanışmamağa üstünlük verir. Lalə ona göstərilən bu davranış əsasən hansı bulinqə məruz qalır? Verbal. Niyə? Qıza pältək deyə, yəni sözlü şəkildə, şifahi şəkildə ə, belə deyib, aqressiv nümayiş etdirirlər, laq eləyirlər. Pältək şəkildə deyirlərsə, sözlü şəkildə varsa, şifahi şəkildə bu olacaq verbal bulinq cavab olur 8-də E variantı. 9-cu sual. 8-in sevgi şagitləri məktəbdən kənar yeni il tədbiri keçirirlər. Leman tədbirə bir qədər fərqli geyimdə gəlir. Tədbir sonu gəldikdə, evə gəldikdə Instagram hesabının gizli profildən onun yaxşı olmayan pozada çəkilmiş şəklinin göndərildiyini görür. Şəkli göndərən kim olduğunu və bunu nə üçün çəkdil mesaj yazaraq soruşduqda isə qarşı tərəf ona istədiklərinin yerinə yetirməsə, şəkli sosial şəbəkələrdə paylaşacağını bildirir. Leman böyük təşvish və həyecan hissi keçirir. Leman hansı bulinqə məruz qalıb? Kibər bulinqə. Niyə? Çünki sosial şəbəkələr vasitəsilə olan şantajlar e, kibər bulinqə aiddir. Cavabımız olacaq 9-da A variantı. DC A şəkil. Şəkil xəqiqətən qeyri-verbaldadır. Baxın, heç variantda qeyri-verbal verməyib sizi çaşdırmaq üçün belə bir şey ola bilməz. Əgər Instagram, sosial şəbəkənin adını görürsüzsə, bilin ki, kibərdir. 10-cu suala baxırıq. Yusif və Elman yaxın dostlar. Təsvirin sənət dərsinə Elman zarafat, əyləncə məqsədinin hər dəfə Yusifin köynəyini rəngli boya ilə çirkləndirir. Yusif isə bunu xoşlamır. Kim bu çirkli köynəkdə qalmağa məcbur olur. Amma Elmana söyləsə aralarının pisəşəcəyinə qorxur. Axı Elman onun yeganə dostudur. Yusifin məruz qaldığı bu link nədir? Məqsədsiz və düşünülməmiş. Niyə? Çünki bu uşaq oynamaq məqsədi ilə. Baxın sualın şərtində nə deyir? Zarafat və əyləncə məqsədi ilə Yusifin köynəyini rəngli boyaya boyuyur. Yəni əyləncə və zarafat məqsədi ilə edirsə, bu elə bilər ki, onu xoşlayır, oynayır, bunu oyun və zarafat bilir. Bu düşünülməmişdi. Bilərəkdən eləmir. Məqsədsiz düşünülməmiş cavabımız olacaq onda D variantı. Bəzən müdəbbimlər deyir ki, A fiziki təmas var. Köynəyini boyada, axı bu nə fiziki götürmürsüz. Əgər orada sizə sualın şərtində, situasiyada Zarafat əyləncə verirsə, yəni bu qəsdən eləmə demək deyil, bu məqsədsizdir. Məqsədi sizin də iki versiyası var. Ya biri tədris bulingidir, ya da düşünülməmiş. Sualda tədrislə bağlı heç bir məqam görmürük. Burada öyrənmə, öyrətmə ilə bağlı bir məqam yoxdur. Ona görə yerdə qalan variantımız məntiqi şəkildə nə olacaq? Düşünülməmiş. Çünki bilərək də eləmir. Oyun oyuncaq bilir hər şeyi. Zarafat əyləncə bilir. Ona görə bunu eləyir. Cavab olur məqsədsiz, düşünülməmiş D variantı. 11-ci sual Azərbaycan dil dərsinə şagird